Sentyabrın 17-sində Kürdəmirə səfəri zamanı Prezident İlham Əliyev Kürdəmirdə Yeni Azərbaycan Partiyası rayon təşkilatının inzibati binasının açılışında iştirak etdi. Bina zəruri infrastruktur, inventar və avadanlıqlarla tam təchiz edilib. Sahəsi 630 kvadrat metr olan bina 2 mərtəbəlidir. Binanın foyesində Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin Yeni Azərbaycan Partiyası haqqında söylədikləri kəlamlar yazılıb. Ümummilli liderin büstü qoyulub. İkinci mərtəbədə ümummilli lider Heydər Əliyevin və Prezident İlham Əliyevin partiya ilə bağlı fəaliyyətini əks etdirən fotolardan ibarət guşələr yaradılıb.